Fələyin yazısı. Müəllif Məlahət Hümmət qızı. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Günləri günlərə düz çalıyanda görürəm ömrümdən çox illər keçib. Ömrün gənclik çağı, cavanlıq çağı, əfsus, gözü yaşlı fəsillə keçib. Mən qanad düzəldib uçmaq istədim. Fələk öz oxunu vurdu qolumdan. Ovçu nişan aldı, qaçmaq istədim. Baxdım ki, qan damır qanadlarımdan. Yaralı ceyran tək qəlbim inlədi. Mənim körpə qəlbim kimə nə elədi? Fələyin dilində qarğışa düşdüm. İllərlə gözümdən yaş tükənmədi. Amansız fələyin yazısı ağır. Baharda yazımı qışa döndərdi. Söylədim dostları köməyə çağır. Düşməni dost kimi mənə göndərdi. Yaşadım, bilmədim, düşmənim çoxmuş. Qəlbimi sürət tək mən açıq qoydum. Sən demə əlimin heç duzu yoxmuş. Döyülüb süfrəmdən qovlan oldum. Sən demə əlimin heç duzu yoxmuş. Döyülüb süfrəmdən qovlan oldum. Döyülüb süfrəmdən qovlan oldum.